Hamıya salamlar olsun, bu videoda 5 farklı yolla internetten pul kazanmağı öğrendik. Birinci üsul çektiğimiz fotoları onlayn şekilde satmaqdır. Bunun için bir çox saytlar var, ama en tanımışları Shutterstock ve Fotolia saytlardır. Eğer sizin de çekil çekmeye həvəsiniz varsa ve bu işi gəlirə çevirmek istəyirsinizsə, bu saytlardan istifadə etməyiniz məsləhətdir. Fiverr.com müxtəlif grafik dizaynerlerin, fotoğrafların, video editorlarının bir araya gəldirib platformadır. Burada qeydiyyatdan keçib özünüzə rəqəmsal bir düşən qurmaq imkanınız var. Özünüz haqqında təcrübənizi və məlumatlarınızı daxil edib nə işi gördüyünüzü yazırsınız və sizə gələn sifarişləri qəbul edirsiniz. Azərbaycanda o qədər geniş yayılmış olmasa da bir YouTube kanalı açaraq, videolarınızı paylaşaraq və YouTube reklamlarından gəlir əldə etmək də onlayn qazancının ən sadə növlərindəndir. Dropshipping son zamanlarda daha geniş yayılmış və çox güman ki sizin de işitdiyiniz bir sahədir. İlk növbədə bir alışveriş saytı açmaq lazımdır. Daha sonra Amazon, AliExpress, eBay kimi müxtəlif geniş saytlardan sizə gələn sifarişləri verirsiniz və arada özünüzə pul qalması üçün də qiyməti biraz artı verirsiniz. Bir sözlə ticarətlə məşğul olursunuz deyə bilərik. 5-ci və ən axırıncı üsul isə Instagramdan ya da TikTokdan pul qazanmaqdır. Əgər izləyici yüksək olan bir Instagram hesabınız varsa, reklam edərək ya da Instagramda onlayn mağaza quraraq pul qazanmaq mümkündür. TikTokda isə hamının bildiyi kimi canlı yayınlardan, reklamlardan, eləcə də hesabları böyüdüb satmaqdan gəlir əldə edə bilərsiniz. Bugünlük deyəcəklərim bu qədər idi. Gələn videolarda görüşmək ümidi ilə Allah amanında.